Azərbaycan neftinin qiyməti bahalaşıb. Azeri Light markalı neftin bir barelinin qiyməti 1,61 dollar artaraq 110,72 dollar olub. Xatırladaq ki, Azərbaycan neftinin bir barelinin bu il ərzində maksimum qiyməti martın 9-unda qeydə alınmışdı. 7 rayonu Azərbaycana təhvil versəydim, minlərlə həyat xilas etmiş olardım. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan ölkə parlamentində çıxışı zamanı deyib. O qeyd edib ki, bunu etmədiyi üçün minlərlə itkiyə səbəb olan qərarların müəllifi olub. Bugün beynəlxalq ictimaiyyət bizə açıq şəkildə deyir ki, Türkiyənin müttəfiqi olan Azərbaycanın ərazi bütövlüyünü tanımayan yeganə ölkə olmaq Ermənistan üçün böyük təhlükədir. Paşinyan çıxışında 44 günlük müharibədəki itkilərindən də danışıb. Onun sözlərinə görə müharibə zamanı Ermənistan tərəfindən ümumilikdə 3825 nəfər ölüb. Böyük Britaniya mina təmizləmə ilə bağlı Azərbaycana dəstək verir. Ancaq biz beynəlxalq aləmdən böyük dəstək almamışıq. Bunu qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rızayev, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində Azərbaycanı zəfərə aparan yol adlı kitabın təqdimat mərasimində deyib. O bildirib ki, böyük qayıdışa ən böyük maniyyə mina problemidir. Dövlət Komitəsinin sədri həmçinin söyləyib ki, artıq Zəngilən rayonunun Ağalı kəndində ağıllı kənd tikilib qurtarıb və ya qurtarmaq üzrədir. Həmin kəndin sakinləri yaxın vaxtlarda doğma yerlərinə köçürüləcəklər. Sabah Ağdamda buludsuz, günəşli hava olacağı gözlənilir.